arzu edərdim ki, o axırıncı pul yanında siz erməniyə saxlayın. Güllərini o özünüzdə saxlamayasınız. Onlar adreslər dünyanın içində. Siz mənə hansı versinizi bilmək istərdiniz? Kimdən şikayətiniz var? Kimi görmək istəyirsiniz? Kimə nə demək istəyirsiniz? Bax, elə biz sizə bir imkan vermişik ki, bu günləri sizə öz ürək sözünüzü deyəsiniz. Çünki bu gün həm də bayram günüdür. Gəlib çəkirlər, o çəkirlər, o göstər qorxuna saxlamamaq. Və sizin ailəniz, özünüzü təqdim edin zəhmətinizə, deyəsə siz də qrantam yetişsiniz. Eminəm Zamin. Zamin, və sizin ailənizlə əlaqəniz nedir? Axıncı dəfə valideynləriniz nə vaxt Qəzə üçün yaranın məşqləri. Sizin adınız nədir? Dəriz, maşallah, elə plan yapalım. Qrantamızın özün boyunca. Qrantamızın özün boyunca. Qrantam yapsınız mı da, elə deyil mi? Bu da bizim döyüşlərimiz, bayırlardan biridir. Oradan? Neçə müddətdir? Erməniyə düşman aman verdi, imkan verdi. Oradan? Neçə müddətdir? Haram? Mingəçevirdən. Bax, Mingəçevirin özündən siz, kəndindən. Bax, sizə belə bir imkan verərdim ki, Mingəçevirdə yaşayan valideynlərinizə nə demək istərdiniz? Can sağ olun. Axırıncı valideynlərinizlə nə vaxt əlaqə saxlamışsınız? Yaxın Əlaqəniz olur mu? Məktub vasitəsilə, yoxsa gəlmişdilər yəni? Yox, Gəlmişdilər. Necə dindir vəziyyətə? Yox, görürəm, yaxşıdır. De görüm, sən bunu ilə bir texnika vurub eləmişsən, yoxsa yox? Texnika bunu görəndə qaçım, ama Bununla, doğrudan, hansı istiqamət ayın neçəsində? bu Horad istiqamətində. Bunun içində. Yüzündə. Doğrudan? Fevralın, yanvarın yemişsin. Burada sizin bu erməni laf çox öldürən kimdir? Burada böyle görüyoruz var. Bunlar düzün sözü rotanın komandiridir. Hızlı zəhmətimizi təqdim edin. Leytenant Qarayev. Leytenant Qarayev, rotanın komandiri. Rotanın komandiridir. Bizim rota bu uşaqlar Kabulda laf uzaq vaxtdan çoxdan, arası 2 il qədər döyüşən uşaqlardır biz. Uzun müddət. Ağdərə, Ağdam, bütün yollar keçmək uzun döyüşlər. Gəlindən də uğurlu döyüş əməliyyatlarımız çox olub, bunun bütün izləyiciler. Mən bunların içində heç birinin başqasından seçmirəm. Bizdə də bu Qrantama şükürlər, söhbət edilir hansı ki, onlara da xüsusi hörmət var. Çünki Qrantamı daşımaq, onunla döyüşmək, başqa silahlara baxanda döyüşmək gəlir. Bax, bu günləri bayram günüdür. Sizin döyüşçülərin əhval-ruhudur. Rotanın əskərlərinin əhval-ruhusu necə? Əhval-ruhusu pisdir, yaxşıdır. Bizdə bəzi lazım olan şeylər gəlib çatmayıbdır. Ancaq tabur komandirindən məsləhətləşmişik. Bizə qıraqlarına nəsə gəlməlidir. Qıraqlarına bilmirəm, hansı təşkilat, hansı qətləsi nəsə gəlməlidir. Bayram hədisi. Bayram hədisi. Ancaq tabur komandirinin özünün təşəbbüsü ilə biz lazım məsələ həll edəcəyik. Bayrama yaxşı hazırlaşırıq. İnşallah sabah bayram yaxşı. Bu günləri demək, plovzad da hazırlayacaqsınız. Bəli, biz hazırlıq görəcəyik. Uşaqlardan da uşaqlar yox. Bunlar mən bayaq dedim köyün uşaqlardır. Bunlara kimizə plov hazırlamaya ehtiyac yoxdur. Bunlar özü plov da hazırlayır, dolma da hazırlayır, bozbaşdır. Demək öyrəniblər. Bunlar nə istəsələr, onu da pişirib, onu da yeyir. Ən yaxşı plov verirsiniz. Aşbazınız. Ən yaxşı plovumuz Hümmətül Zabit var, bunda yox. Evə gedir, o yazıqdır. Biri var, yuxarıda biraz naxoşdur da. Sonra burada da mən huzurlarda plovlar çox olmasın. Sözlə hamısı bacar. Baş leytenant. Özünüz zəhmətimizə təqdim edin. Başlayısan Əsgərov, Şahid Şahidoğlu, Qaxar. Şahid, batalyonda vəziyyət bugün necə? Bayram əhval-ruhiyyəsi. Bayram əhval-ruhiyyəsi olduqca yüksəkdir. Ümumiyyətlə, batalyon ortada yaranır. Amma bayaq dediyimiz bu bir bölük, birinci bölük batalyon Meşkən Udarının rüyasını təşkil edir. 2 də artıq olacaq bölməsindədir. Ümumiyyətlə, batalyonumuz artıq döyüşlərdə iştirak edir. Ümumiyyətlə, əhval-ruhiyyə var. Əsl bayram əhval-ruhiyyəsi. Dünən mən eşitdim ki, ermənilər saat 6-da bu ərazi, bu istiqamətdən hücum edilmişdilər. Təpələmlərdə sizin var yaxşı dəstək götürdünüz bu bayram qabağı. Dünən güclü hücuma keçmişdir. Onlar əsasən bizim sarısı. Sizin batalyon burada necə? Batalyon bir hissəsi o dəqiqə köməyə getdi. Bizim Mansiki qınqamız var burada. Ümumiyyətlə, yaxşı dərs oldu. Məlumata görə güclü. Yəni, attığınız ateşlər, yəni naryatlar dəqiq mövqeyinə düşür. Əlbəttə, orada məlumat verirlər, düşür. Bunun məlumat. Artıq öyrəniblər, hər attığımız hər güllə dəyməlidir, hədəf. Orada öyrəniblər.
Əzim əzizlərim. Azad. Sizi bugünkü əziz gündən ürəkdən təbrik edirəm. Sizin hamınıza can sağlığı, uzun ömür, qələbə arzu edirəm hamınıza. Allah elə eləsin ki, gələcək bizim Novruz bayramımızı hamınız evinizdə, eşinizdə, öz ailənizdə qarşılayasınız. Azərbaycan xalqı nəhayət bu müharibədən azad olsun. O qələbə də gərək sizin gücünüzlə, burada duran kişilərin gücündən mütləq olacaqdır. Özünüz görürsünüz ki, ermənilər axırıncı nəfəslərindən istəyirlər ki, nəsə bizim bayramımızı, bizim bu təzə elimizi pozsunlar. Ancaq bilmirlər ki, onların qabağında kişilər durubdur indi, daxili qoşunların kişiləri. Bir addımda da geri çəkilmirlər, indiyənə kimi mövqeyə çıxandan. Biz Azərbaycanın müqəddəs torpağına gələnə kimi, bura gələnə kimi çox itkilər vermişik. Allah ölənlərimizə, şahid olanlarımıza rəhmət eləsin. Onların qanını almaq bizim hamımızın borcumuzdur. Odur ki, mən də sizə deyirəm ki, sizə Allah qüvvət versin, can sağlığı versin. Biz xayfımızı ermənilərdən almalıyıq. Bütün bu müqəddəs torpağı olaraq ayaqlayırlar. Onların davanın altından çıxartmalıyıq biz öz torpaqlarımızı. Və müharibəni erməninin torpağında gərək qutaraq ki, onlar gəlsinlər bizim buradakı dağıtları, dağıtmış evlərimizi, eşiklərimizi bərpa eləsinlər və kontribusiya versinlər. Yəni, törətdikləri cinayətin üstünü yumaq lazımdır, erməninin qanı ilə. Odur ki, sizdən bir tələbim var, bir xahişim var sizə. Bugün bayramdır, erməni də çox yaxşı bilir ki, hər dəqiqə, hər an pis niyyətinə nail olmaq üçün hücuma keçə bilər, ya ayrı bir əməl eləyə bilər. Odur ki, sizdən bu günləri tələbim budur, komandir kimi, bir ali baş komandan kimi ayaq olmaq lazımdır. Bayram da olsa, əziz gün də olsa, biz silahı əldən yerə qoymamalıyıq və hər an, hər dəqiqəyə hazır olmalıyıq ki, düşmənə cavab verək. Özdə elə cavab verək ki, ta başını bir də qaldıra bilməsin. Mən buna əminəm, ona görə ki, burada gənə deyirəm, daxili qoşunların ən yaxşı döyüşən uşaqlarıdır, kişiləridir və ermənilərə 100 dəfə də siz onu göstərmişsiniz. Sağ olun, hamınıza can sağlığı, sizə uğurlar arz edirəm. Sağ olun. Can general bizler, komandir bol kimi, hava aydınlasın bayramımızda təmiz ürəklə sən bu qələbdən təbrik edirik. Çox sağ olun, çox minnətdaram. Arasında görürüm. Və bütün müşahidə elədiklərim, mən belə qənaətə gəldim ki, əskərlər sizə həm bir general kimi, həm də bir ata kimi sizin qayğınızın əvazisini hiss edirlər. Və bu günləri mən istərdim sizdən belə bir sual verim. Baş general, bugün siz bayram ərəfəsində hansı hissləri keçirdirsiniz? Hansı hissləri keçirdiniz? Bugün siz hamı öz ocağının başında olmalıdır, amma bugün siz döyüşçülərimiz arasında ən xəttəsiniz. Hansı hissləri keçirdirsiniz? Mən bugün ata hissini keçirdirəm ki, çünki bunlar mənim hamısı oğullarımdır. Və bunların içində olmaq mənə şaddır. Bunları hamısını görmək mən həmişə ürəkdən istəmişəm. Odur ki, bugün gəlib bunların içindəyəm. Və o hissləri mən keçirdirəm. Qismət olsa, bunlarla bir yerdə bu istiqamətində Allah qoysa bizim gözəl güşəmiz olan Zəngilan, Qubadlı, Laçın oradan da qayıdıb Şuşanı boşaltmağa hazır olacaq. Mənim arzum budur və bu uşaqlarla bir yerdə hamısından axıra kimi çatmaq istəyirəm. Baş general, belə ikinci bir sualına, bu sualına ki, bax bu günləri siz sənət tezləmə